Hər kəsə salam. Bu gün 11-ci sinif buraxılış imtahanı olubdu. Bu imtahanın e, riyaziyyat bölməsinin suallarının izahına baxacağıq. Gəlin başlayaq. 1-ci sualda belə bir e, bərabərsizlik verib bizə. 5 üstdə 2x + 1 > 25 olarsa deyir. Bu bərabərsliyi həll etmək lazımdır. Buradan 5^2x+1 > 5^2-dən, yəni 25 5^2-dir. Buradan 2x+1 > 2-dən, 2x > 1-dən, x -də > 1/2-dən. Yəni düzgün cavab olur 1/2 müsbət sonsuzluq. 2-ci sualda deyir, kubun yan cətlərinin sahəsi 10 sm kvadratdır. Olarsa, tam səthinin sahəsini tapın. Biz bilirik ki, kubun yan səthi S yan = 4a kvadratdır. 4a kvadrat 10-dusa, a kvadrat 2.5-dir. Düzdür? S tamdə 6a kvadrat. O da 6 vuraq a kvadratın qiyməti 2.5-i yerinə qoysaq 6-nı 2.5-ə cavab 15 verər. Sonra 3-cüdə a = 4n - 6 ardıcıllığıındır, yaxud da ədədi silsiləsidir. Burada deyir ki a2-ni tapmaq lazımdır. a2 odur ki gətirib 2-ni yerinə qoysaq 4*2 - 6 cavab 2 verər. 3-cü sətir 4-cü sətir modul 2x - 1 >= 3 bərabərsliyinin həll eləmək lazımdır. Biz bilirik ki, modul bərabərsliyərləyəndə bir dəfə yazırıq. 2x - 1 >= 3-dən, bir dəfə də 2x - 1 <= -3-dən. Birincidən 2x >= 4, ikincidən 2x <= -2-dən. Bunu həll etsək, deməli 4/2 = 2, -2/2 = -1. Ədəd oxunda -1-dən 2-ni qeyd edəyək. Burda həll olacaq. Mənfi 1-ci budur, 2-dən müsbət sonsuzluq, bu da mənfi sonsuzluqdan mənfi 1-ə qədər. Hər ikisi daxildir. Deməli həll olur mənfi sonsuzluq, mənfi 1 bir. birləşməyə 2 müsbət sonsuzluq. 5-ci sual. Kök altında 25-in kubu + 5 * 3 üstdə mənfi 3 üstdə 6-nı hesablamaq lazımdır. 25 nədir? 5 üstdə 2 üstdə 3-dür. Düzdür? Üstdə 5 * 3 üstdə 3. Bu da deyir 5-in kubu, bu 5 üstdə 6-dır. Ondan 5-in kubu çıxır üstdə gəlir 135 verir bu bizə. O da 125 üstü 135 cavab 260 edəyər yəqin. E, sonra burada 6-cı sualda deyir ki, 35 üstü a bərabər 7 üstü a - b olarsa 49 üstü b/k-nı tapmaq lazımdır. Bu 49-un yerinə 7 üstü 2/b/2a yazsaq, burada bunu buna vuraanda 2-lər gedər. Bu 7 üstü b/a qalar. Yəni biz mə bunu tapmalıyıq. Bu nədir? 35-də burada nə yədirəm? a - b bərabərdir. Bunu yazmaq olarm loqarifmə 7 əsasından 35 üstü a Sonra bu qüvvətdir deyə qabağa gələr. Olar a - b bərabərdir a vuraq loqarifm 7 əsasdan 35-i də yazaram 7 vuraq 5. Düzdür? Sonra nə olar? Burdan olar a - b bərabərdir a vuraq bu loqarifm 7 əsasdan 7 üstəgəl loqarifm 7 əsasdan 5 bu hasil xassəsinə görə. Burdan a - b bərabərdir bu a-nı 1-ə vuranda elə a eləyir. Bu 1dir Üstə də. üstəgəl a loqarifm 7 əsasdan 5. Buradan da a'lar getsə -b = a loqarifm 7 əsasdan 5dir. b də -a loqarifm 7 əsasdan 5dir. İndi b-nin bu qiyməti var da məndə. Düzdür. b-nin bu qiymətini, bu qiymətini apar-papı -ap burada yerinə yazıram. Oldu. Olur onda -7 üstüdür. b-nin yerinə yazırıq -a loqarifm 7 əsasdan 5 böləyə a'lar gedər. Onlar 7 üstü -loqarifm 7 əsasdan 5. Burada 5-lə 7-nin yerini dəyişərəm. Onlar 5 üstü - Aqarif mə 7^7 5^, məfibir, 5 -1 cavab eləyə 1/5. Sonra 7-ci sualda yazıb ki sinus 2x, düzdür? = cosinus 2x = 1/4. Bu nədir? 1/2. Bunu qovanda 2 olsaydı bu sinus x-in aslışı idi. 2 yoxdur deyə qovana 1/2 atıram. Olur yenə sinus 4x-in aslışı verir də bu bizə. Bərabərdir 1/4-ə. Sinus 4x = 1/2. 4x = -1^k * arccos 1/2-nə baxdı alınır pi/6 üstə gəl PK. Hər tərəfə 4-ə bölsək, onlar -1 üstə K P/24 üstə gəl PK/4 diye bir şey. Bu oldu 7. Sonra 8-ci e, sualda y bərabərdir, deməli yazıb ki -2x kvadrat - e, deməli 8x üstə gəl 3 belə bir funksiya verib. Bu funksiyanın təpə nöqtəsi deyir hansı rübdədədir? mən istəyir də təpə nöqtəsinin koordinatları m = -b/2a-dır, düzdür? Oradan qiymətləri yerinə qoysaq bu -2 çıxar. n də 4ac - b kvadrat / 4a olduğundan, qiymətləri yerinə qoysaq bu da 11. -2 11 hara düşür? Deməli bu x bu y-dirsə, x-i mənfi, y-i müsbət. Deməli düşür bu bizə düşür deməli -2 11 bu düşür ikinci rübdə. Cavab deməli ikinci rübdədir. Sonra 9-cu sualda x - 3y = 7, x + 3y = 1. Olarsa x2 - 9y2-ni tapmaq lazımdır. Bu da x - 3y, x + 3y da bunun açılışı. x - 3y qiyməti nədir? 7, bunun da qiyməti 1. 7 * 1 cavab elə 7. 10-cu sual f(x) = -6/1 elin -3x olarsa f'(-24/1)-i tapmaq lazımdır. Gəlin bu verilən funksiyanın ilk öncə törəməsini tapaq. Deməli ln x-in törəməsi nə idi? 1/x. Olur 1/-3x və mürəkkəb funksiyadır. Vuraq -3x-in törəməsi. -3x-in törəməsi də -3'dür. Burda -3dən 3 gedər. Cavab qalar -6/x. Düzdür? -6/x-də də x-in yerinə -24/1 qoyaq, hesablayaq. 1/-6 vuraq, deməli e, 24/1-ə. Düzdür? Burdan da olar 6 ilə 24 i ixtisar düşər. Burda qalar 4, biri də 4-də 1-ə olanda cavab 4 verər. 11 müstəvədən 16 santimetr məsafədə olan nöqtədən uzunluğu 20 santimetr olan mail çəkilmişdir. Əmələ gələn üçbucağın sahəsini tapın. Bu müstəvi olsun bizdə bu bu müstəvədən 16 santimetr olan məsafədə olan nöqtə. Burdan bura bir perpendikulyar çəkdik. Düzdürmü? A oldu 16. Mail də oldu 20. Olarsa bu üçbucağın, yəni bu düzbucaqlı üçbucağın sahəsini istəyir. Düzbucaqlı üçbucağın sahəsi nədir? Katetlərin hasilinin yarısı. Bura 16, bura 20dursa, Pifaqorun OB-ni tapsam 12 olar. Saha nədir? 16 x 12 / 2 cavab deyir 96. 12-ci sualda bu ədədlərdən neçəsi 8-ə bölünür? 16-dır, 24-dür, 32-dir. 13-də deməli deyir ki, belə bir şey verilib də, deməli mail verilib bu nöqtədən bir dənə mail çəkilib. Bu mail 40 sm-dir. Bura 60 dərəcə olarsa, bu proyeksiyasını soruşur. Ona görə burdan bir perpendikulyar çəksə, deməli OK olur da proyeksiyası. Bura 60-dsa, bura olur 30 dərəcə, düzdürmü? Bura 90 da axı. 30 dərəcəal bucaq qarşısında katet ipetumuzun yarısıdır. Deməli proyeksiyamız 20-dir. 14-də z bərabərdir a/b-nin üçün tangens alfa kökdə 3 olarsa, z bərabər mənfi kökdə 3 üç, a/b üçün tangens alfa nədir? Tangens alfa bərabərdir, deməli b/a-dır, eləmi? Bu arqumentin tapılmasında b/a kökdə 3dür. b də kökdə 3a-dır. Üç Bunun üçün də yazsaq b böl mənfi kökdə 3a, o da b-nin qiyməti nədir? kökdə 3a. Kökdə 3a bölək mənfi kökdə 3a, o da 2-1. Başqa sözlə p/4-dür da. Deməli p/4 deyəndə yəni ki, bu haradasa tangens alfa olacaq p 3p/4. 3p/4 olacaq da ikinci rübdən ola bilər. Deməli elə bir şey 3p/4-ü haradan alırıq? Çünki burada ə kosinus alfa mənfi disinus müsbətdir. Bundan ona görə. 3. 15-ci sualda belə bir şəkil verilibdir. Bizdə deyir ki, bu AB parçası desəsən bu müstəvini kəsirdi. Sual belə idi, səhv eləmirəmsə. Burdan bura qədər 3-dür, burdan bura 5-dir, bura 4 olarsa buranı istəyir bizdən. Bu hər hansı müstəvinin tərəfində indi. Bu oxşarlıqdan yazmaq olar mı? AM/BN = AO/OB. Yəni AM/4 = 3/5. AM də 2.4. Bu oldu deməli 15-ci sual. Ee, sonra 16-cı sualda belə bir bərabərsizlik sistem verib, bunun ən kiçik tam həllini tapın deyir. Burdan hər tərəfi 4-ə vursaq 4x + x >= 0-dan. Bunu da ortaq məxrəc gətirsək 6 / (x - 5) >= 0-dan. Burdan x >= 0-dan, burdan x > 5-dən. Ədədlə x oxuna qeyd etsək 5 müsbət sonsuzluq, ən kiçik tam əl 6. 17-ci sualda belə bir şəkil verib, bura 32-dir. Bura deyir, məsələn, 48 olarsa, bizdən bax bu ye, o, E U M X deyir. Deməli bura 48-də, bura da 48-dir, düzdür? Qarşılıqlıdır. Bu üçünün cəmi də 180 olmalıdır. 32 ilə 48-in cəmi verir 80. 180-dən də 80 çıxanda bura olur 100 dərəcə. Sonra 18-ci sualda belə bir üçbucaq verib. Bu üçbucaqda ABC-nin perimetri 42-dir. ABD-nin perimetrini istirir. BD mediandır. Üçbucaqda bərabər yanlıdır çünki AB = BC-yə bərabərdir. Deməli ABC-nin perimetri var bizdə 42. Yazmaq olar mı? AB + BC + AC = 42. Bərabər yanlı olduğuna görə burada BC-nin yerinə də mən AB yaza bilərəm. Üstə gələk. BD mediandsa onda AC-ni bura da bura bərabərdir də, düzdür? AD = DC-yə bərabərdir. AC-nin yerinə 2AD yaza bilərəm. 42 Buradan 2AB + 2AD = 42, AB + AD = 21. ABD-nin perimeteri nədir? AB, AD, BD-dir də, AB, AD, BD. AB ilə AD-nin cəmi bizdə var, pa bu 21-dir. 21 + 21 8 cavabıdır 29. 19-cu sualda 568 ədədini neçə vahid artırsaq, alınan ədədin 31 faizi 248 olar, yazıb. Yazaq 568 + x * 31/100 = 248. 31-ə ixtisar aparsaq hər tərəfi Burda 1, burda qalar 8-i. 568 + x = 108800 x-də bərabərdir. Bundan bunu çıxanda yəqin 232 eləyər. 20-ci sualda belə verilən ədədlər var, bunları müqayisə etmək lazımdır. Bu 4^4-dür, bu 2^6, bu da 2^6 verir. 4^4 2^8-dir. Burdan görünür ki, 2^8, yəni bu bu buna bərabərdir, bu da bunlardan böyükdür. Deməli 20-ci sual bu qədər. Sonra 21-ci sualda belə bir şey yazılıb. Bərabər yanalı trapesiyanın daxilinə çevrə çəkilmişdir. Trapeksiyanı oturacaqlar 4 və 16 olarsa çevrəyə radiusunu tapın. Deməli çevrə radiusunu tapaq üçün mən nə edirəm? Birinci trapeksiyanın hündürlüyünü tapaq lazımdır. Trapeksiyanın hündürlüyü radiusun iki mislidir də. Çünki bu şey də axı həm də çevrənin diametridir. Deməli uşaqlar nə edirik? Burada bərabər yanlı trapeksi olduğuna görə və bunu daxilə çevrə çəkilibsə biz bilirik ki, çevrə çəkilibsə bunun qarşı tərəflərinin cəmi bir-birinə bərabərdir. Yəni bura dadı, bura dadı. Elə 16 + 4 a = a-ya bərabərdir. Burdan a olar 10. Yəni 2a 20 dadı 10-dur. Düzdür? Sonra mənə lazım da bu hündürlüyü tap, a-nı tapdıq. Buranı da tapsam, düzdür? Mən bu hündürlüyü çıxardaram da Pifaqorla. Onda c-ni taparam burdan. Bura c demişəm də mən indi. c = bu nə idi? Burdan bura qədər olan məsafə, bu oturacaqların fərqinin yarısı. Cavab idi 6. Pifaqorla h-ı çıxartdım, h oldu 8. Radiusdan da h-ın yarısını deməcəyəm, cavab 4. Sonra 22. 22-də belə bir ə, sual verilib ki, də bunu hesablamaq lazımdır. Burada bax sinus pi bölünsün 6 ilə bu kosinus pi bölünsün 3 eyni şey idi, yəni 1/2 idi. Bunu çıxartdıq çölə. Qaldı belə bir şey sinus 4 pi bölünsün 7, sinus 3 pi bölünsün 7 - kosinus 4 pi bölünsün 3, kosinus 3 pi bölünsün 7. Burada bu mənfini çölə atsaq, yəni bunla bunun yerini dəyişsək, mənfi getsə qabağa, bu bizə nəyi verir? Kosinus alfa bölünsün beta-nın açılışını. Düzdür? Olarmı? 2-də bir cosinus 4π/7 + 3π/7. Bu da cosinus P verir. Cosinus P-də -1 idi. -1-i -2-də birə vuranda eləyir müsbət 2-də bir. Sonra bu oldu 22. 23-cü sualda aşağılar. Bu indi mənə gələn suallarda, bu əldə elədim suallarda bəzi şeylərdə bu tənliyin köklərini cəmləşdirir, bəzən də köklərinin sayını istəyir. İndi suallar müxtəlif ola bilər. Gəlin yazaq. Mən hazırda deməli kökləri çıxartmışam. Deməli belə bir şeydir. x³ - 4x² + 8x / x² - 4 = x / 2 - x. Ney edirik? Burada bununla yəni yerini, yerini dəyişirik. Bununla işimiz yoxdur. Mənfini atırıq qabağa. Bu x² - 4 nədir? Bu x - 2, bir də x + 2-dir, da, düzdür? Burdan da ortaq məxrəc deyə bura x + 2 düşür. Elə bu x + 2-ni də buna vurub bir kəsrdə yazsaq, sadələşdirsək, sonra belə bir şey alarıq. Burdan da x-i çıxarmalı olur x * (x² - 5x + 6) Məxrəcdə x kvadrat - 4 = 0. Düzdür? Burdan məxrəc 0 ola bilməz. Yəni ki, burada x fərqlidir +- 2-dən. Düzdür? Ə e, burdan köklərin biri 0-dır, biri də bu x kvadrat - 5x + 6-nın da kökləri 2 ilə 3-dür. A, bax burada bu 2 nədir? Kənar kökdür. Bə bu kənar kökdür. Niyə? Çünki məxrəcimiz dedi axı bu məxrəc 0 ola bilməz. Ona görə kökləri 0-lan 3-dür. Əgər köklərin cəmini istəyirsə 3. Köklərin sayını istəyirsə 2 dənə kökü var. İndi baxır da o sualda nə soruşur? Burda 24-də yazıb ki, x/y/z = 7/1/21-də 1 olarsa və bunu verib bizə bu 16-da y-i tap. Buna 7, 3, 21-in ortaq məxrəci 21-dir. Bunu hər tərəfini 21-ə vursaq, x/y/z = 3/7/1-dir. X buradan 3k, y 7k, z k-dır. Gətirib bu x-in, y-in, z-in qiymətlərini burda yerinə yazsaq, yəni onlar 15k, yəni 5-i 3-ə vurdum, 2-ni 7-yə, bu z-də qoydum yerinə k-nı tapdım 8 y-ni soruşur məndən y7 * 7 * 8 cavab 56. 25-ci sualda belə bir fiqur verib onun perimeterini istəyir. Bu belə olmasından aslı olmayaraq belə bir şey bu bu tərəflərin cəmi, tutaq ki, bax budur, budur, bir də budur. Popular... Bunların cəmi bu 17-ni verir. Bu, bu bunu da cəmi 15-i verir. Yəni düzbucaqlı da bir növ. Perimeter 2 * 17 + 15 tuta deyilir 64. Bu ünit bu qədər. Diqqətinizə görə çox sağ olun. Videonu bəyənməyi, kanala abunə olmağı unutmayın.